Opera və moda, bu iki dünya həmişə bir-birinə bağlı olub. Musiqi, dəb və səsin sehrli vəhdəti tamaşaçını həmişə valeh edib. Martın 8-də Heydər Əliyev mərkəzində Opera və Moda gecəsi. Anastasiya Çernovalos, Elnarə Məmmədova, Yana Milikayeva, Yekaterina Sannikova, Yuliya Süleymanova və Orxan Sultan. Vokal interpretasiyaları, zəngin repertuar və cazibədar səhnə geyimlərinin sərgisi. Gözəl səs və musiqinin müşahidi ilə tarixi opera geyimlərinin və Orxan Sultanın kolleksiyasının nümayişi.